Salam, hər vaxt xeyir olsun. Masazırda məscidin yanında, avtozanaya yaxın belə bir iki otaqlı ev satılır. Ev 60 kvadratdır, ev təmirsiz satılır. Yəni 5 mərtəbənin ikinci mərtəbəsində yerləşir. Sənəd müqavilədir. Bura sanitar qovşağıdır. İşıq düşməyinə görə biraz qaranlıq görürsənir. Bura yataq otağıdır. Yəni ev bina daşdan tikilir. Yaşayışa iyun ayında buraxacaqlar. Bura qonaq otağıdır. Bura mətbəxidir. Bura eyvanıdır. Eyvan dəmirlə yaşıqlarla bağlanacaq. Yəni içəri sudur, qaz, işıqdır, çəkəcək. Bir də ki qapını qoyacaq. Çöl qapısını qoyacaq. Kvadratı 1100 manatdan verilir. Sənəd müqavilədir. 60 kvadratdır. Diqqətiniz çox sağ olun. Kanala abunə olmayı unutmayın.